Sosial yardımın məbləği ailə tərəfindən ardıcıl gələn 2 ay müddətində kart hesabından götürülmədikdə BMTAS tərəfindən sosial yardımın verilməsi dayandırılır və ailənin sosial yardım almaq hüququna təmsilçinin müraciəti əsasında yenidən baxılır. Aşağıdakı məlumatlar istisna olmaqla sosial yardım təyin edildikdən sonra ailənin gəlirlərinin dəyişiklik baş verdikdə sosial yardım alan ailə bu barədə elektron formada BMTAS-a 15 iş günü müddətində məlumat verməlidir. Azərbaycan Respublikası Prezidentinin təqaüdlərinin və sosial müavinətlərin həmçinin vahid aylıq müavinətin məbləğinin artırılması barədə məlumatlar. Əmək pensiyasının minimum məbləğinin və minimum aylıq əmək haqqının məbləğinin artırılması və əmək pensiyalarının indeksləşdirilməsi barədə məlumatlar. Seçilmiş özünü məşğulluq istiqamətinin təşkili üçün verilmiş əmlak barədə məlumatlar. Əmək müqabiləsi barədə məlumatlar. Sahibkarlıq fəaliyyəti o cümlədən sadələşdirilmiş vergi ödəyicisi olması barədə məlumatlar. Ailənin mülkiyyətində və ya istifadəsində nəqliyyat vasitəsi olması barədə məlumatlar. Sosial yardım almaq hüququna baxılma zamanı sosial yardımın təyin olunmasına və ya məbləğinin dəyişdirilməsinə səbəb ola biləcək hallar barədə düzgün olmayan və ya natamam məlumat verildiyi aşkar olunduqda və ya Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2016-cı il 5 fevral tarixli 37 nömrəli qərarı ilə təsdiq edilmiş ünvanlı dövlət sosial yardımının alınması üçün müraciət edilməsi, onun təyin olunması, verilməsi və verilməsindən imtina edilməsi qaydalarının 4.3-cü bəndinin tələbi pozulduqda ünvanlı dövlət sosial yardımı haqqında Azərbaycan Respublikası qanununun 10.4-cü maddəsinə uyğun olaraq həmin ailə bir il müddətində sosial yardım almaq hüququnu itirir. Ailənin orta aylıq gəlirinin hesablanması zamanı əldə edilmiş kreditlər nəzərə alınmır. Az təminatlı ailənin üzvü məşğulluq haqqında Azərbaycan Respublikasının qanununa uyğun olaraq özünü məşğulluğa cəlb edildiyi hallarda həmin ailənin sosial yardım almaq üçün müraciət etmək hüququ seçilmiş özünü məşğulluq istiqaməti üzrə əmlakın verilməsi barədə müqavilənin qüvvədə olduğu müddət ərzində məhdudlaşdırılır. Sosial yardım təyin edilərkən aşağıdakı şəxslər ailənin tərkibində nəzərə alınmır. Tam dövlət təminatında olan şəxslər müddətli həqiqi hərbi xidməti olan şəxslər. Cəza çəkmə müəssisələrində cəza çəkən şəxslər, axtarışda olan şəxslər, Azərbaycan Respublikasının ərazisində yaşamayan Azərbaycan Respublikasının vətəndaşları, əcnəbilər, DOST agentliyinin missiyası əhalinin rifah halının yaxşılaşdırılması, həssas qruplara dövlət qayğısının artırılması və vətəndaş məmnunluğunun təmin edilməsidir. Bu missiya innovativ həllərin tətbiqi ilə həyata keçirilir.